bir situasiya var gömrükdə, şahid olduqlarımı deyirəm sizə. Baxın, belə bir şəraitdə istinad edilməli olan sənəd və yaxud da ki, istinad edilməli olan hüquqi mənbə və yaxud da presedent deyək, adın nə deyirsə deyək, onların özlərinin təyin etdiyi qiymətlərdir, yoxsa invoice-dur. Bax, gömrükdə korrupsiyaya aid olan bir faktı deyirəm sizə. O invoice-dur, bilirsiniz. Mən özüm də 2009-cu ildə hər halda maşın yox, 2008-ci ildə Amerikadan avtomobil gətirdim özüm qayıdanda. O maşını biz orada almışdıq $3,800. Daha sonra biz onun gətirilməsi üçün Potiyə qədər $900 pul ödəmişdik sığorta daxil olmaqla. Bakıda o maşının gömrük xərci olaraq $4,000 pul ödədim. $4,000. Yəni avtomobilin qiymətindən daha çox idi. Amma onu size deyim ki, SIF hesablananda bizdə SIF hesablanır. Cost, insurance və freight. Yəni bu hesab necə hesablanır? ƏDV-dən mən danışıram. Yəni onun bir neçə komponenti var. İndi yaddan çıxıb, onun motorun aksiz vergisi var, ƏDV-si var. Bu nəzərə alınır. Onun yəni alış qiyməti, cost neçəyə başa gəlib alınır. İndi siz bankla köçürəndə bu pulu, bu hər halda ona sübutdur ki, mən həqiqətən bunu bu qiyməti almışam. Bu qiyməti almışam. Yəni bu iş məhkəməyə getsin, mən fikirləşirəm ki, məhkəmə vətəndaşın tərəfini tutmalıdır. Amma bununla bağlı bir prezident eşitməmişəm. Yəni vətəndaş məhkəməyə gedibmi, getməyibmi? Bununla bağlı. Vətəndaşlar məhkəməyə getməyə üstün tuturlar. Çünki maşın orada qalır şeydə. Bilirsiniz də, gömrük komitəsinin orada parkovka yeri var. O da günü bahadır çox. Məhkəmə verib o işi məhkəmədən keçirtmirlər. Yəni bir şəkildə gömrüyün qoyduğu pul hər halda ödəyirlər böyük ehtimal. Bəs ödənişdən sonra həmin sənədlər əsasında məhkəməyə müraciət eləmək olar məncə, elə deyilmi? Məncə olar, məncə, olar.